COVID-19 adlanan ad kazanmışdı və o pandemiya yarattı və çox belə kəskin oldu və çox dəhşətli hadisələr yarattı. 19 pandemiya yarattı. O birilər pandemiya yarada bilməyəcəklər. Çünki Almanya'da həkim işləyən İranlı Behnam Kazimi Kanal 13-ə COVID-19 virusu ilə bağlı mühüm məsələlərdən danışdı. Həkim bundan sonra COVID-19-un yeni növünün bir o qədər də təhlükəsi 2020-ci ildə olan virusun gücündə olmayacağını da bildirib. Daha ətraflı video sujetdə. Salam, hörməti dinləyicilər, tamaşaçılarımız, dostlarımız, Azərbaycan millətimiz. Ümid edirəm ki, həmişə canları sağ olsun, həmişə belə xoşbəxt həyat yaşayasınız. Bir iki mövzu var ki, indi çox gündəmdədir və cəmaat həmişə sual verir, sorğu sualdadır ki, bu koronavirus qutaracaq ya yox, bundan xəlas ola bilərik ya yox, haçan qutararıq bu məsələni. Yerə xidmətsə deyəm ki, bu koronavirus əvvəldən əzəldən var imiş, bu virus korona. Bundan belə də dünyanın axirinəcən olacaq və koronavirus həmin o soyuq dəymə virusu idi. Bizim şansımız, bizim dövrümüzdə bir yeni özünü bir mutasiya eləmişdi və COVID-19 adlanan ad qazanmışdı və o pandemiya yarattı və çox belə kəskin oldu və çox dəhşətli hadisələr yarattı. Amma indi hal-hazır yenə də mutasiyalar eləyib və indi onu harda kəşf edirlər onun mutasiyasını, həmin o ölkənin üstündə ad qoyurlar İngiltərənin mutasiyası, nəm Cənubi Afrika mutasiyası, nəm Hara mutasiyasını ad qoyurlar və indi yavaş-yavaş yeni modellər, yeni növlər gəlir ondan. Amma onu bilək ki, hər nə qədər ki, bu özünü dəyişiklik eləyir də, o 19 ola bilməyəcək. 19 pandemiya yarattı. O birilər pandemiya yarada bilməyəcəklər. Çünki virus əgər hər nə qədər şiddətli və hiddətli olsa, ölücü vəziyyətdə salsa xəstəsini, özü də beynən gedəcək və bu zəncirə haradasa qırılacaq. Və virus özü də bir ağıllı bir şeydir ki, istəmir məhv olsun, istəmir ki, beynindən geçsin tamamilə, ona görə zəifləşir və nə qədər zəifləşsə, davamlı olaraq insanlarla bu həyatda yaşayacaq. Ona görə bu qorxu təbili çalırlar ki, bəli, bu yeni gəlib, o yeni o qədər də 19 kimin güclü deyil və olmayacaq. Amma virus necə bədənin, insanın bədənində daxil olur, bilin ki, yadınızda saxlayaq ki, o tənəffüs yollarından, ancaq tənəffüs yollarından gələcək, o səth, mühit filan, bunlar hamısı nəzəriyyə idi və indi onlar hamısı da qəbul deyil olar. Ancaq tənəffüs yollarından gəlir, bədənin əsgərləri o ön cəbhədə fagositlar var, makrofaj deyirlər ona. Makrofajlar onu tutub, yeyir onları, fagosit edir. Fagosit edəndə onları, çünki bu RNT virusdur, tamamilə bunu sindirir və sindirmə üzrə bunları hamısını proses edir içində və burnuzlu kimin öz səthində onu yaradır. Hesab edin ki, bir dənə bizim bədən mühafiz hücrəmiz, makrofaj, fagosit bunu öldürüb, parça-parça eləyib içində və özündə onu burnuz kimin göstərir və bədəni gəzdirir ki, geçsin orada lənfositləri, yəni bədənin əsgərlərini, əsas əsgərlərini, hücumi əsgərlərini tapsın, mühafizə sistemini tapsın, immunot sistemlərini tapsın. İmmunot sistemdə iki forma ibarətdir, B və T hücrələr. Əsas T hücrələrdir ki, hücum gətirir və onu öldürür. Bunu gətirib çatdırıb T hücrəyə, T hücrə ona reaksiya vermək üçün 10-15 gün zaman aparır. Ona görə kəskin biraz vəziyyət göstərir. Ona görə bir soyuq dəymə, ağır bir soyuq dəymə özünə vəziyyət göstərir. Çünki əsas onun mahiyyəti soyuq dəymə virusudur. Amma dedim, bizim şansımızda biraz dəyişiklik eləyib özünə 19 adına qoydular onu adını və COVID-19 və o pandemiya yarattı və eləxər. Amma indi bədən bununla müqavilə aparır. Əgər bədən əsgərləri ona müqavimət göstərsə, bunu beynən aparsa, xüsusən T hücrələr, lənfositlər, o gedəcək 15 gündən sonra sağalma vəziyyət baş verəcək. Olmasa, o qalib gəlsə, yəni bu, o dedib, o fagositlərin içində o burnuzları tanımasa bədən, öz əleyhinə reaksiya verir və o reaksiyanı göndərir ağciyərdə, orada deyirlər, buzlu şüşə kimin göstərir, ağciyərdə fibroz olur filan. Ya qanda laxtalanma əmələ gətirir, ya böyrəkdə ziyanlar qoyur, ya ürək damar sistemində xəstəlik törədir. Bəs ona görə biz peyvəndi eləməliyik. Peyvənd ondan ötürüdür ki, kömək eləyəcək. O peyvənd, ya bu həmin virus zəif
olmuş virüsü ya erintisini sindirmiş, zayıf eləmiş ki bədən ona tez reaksiya versin, T hücrələr tez onu tanısın və onu məhv eləsin. Ona görə peyvəndin eləmək heç bir qorxusu yoxdur, peyvənd eləmək vacibdir. Amma rəayət eləmək vacib. Yəni maska taxmaq, tənəffüs yollarımızı muhafizət eləmək, cəmiyyətdə çox olmamaq. Amma panik məsələsi lazım deyil. Panik yaradaq ki, qorxu təbil çalmaq, o qədər də ehtiyac yoxdur. Xahiş edirəm, bu mövzunu çox ciddi yanaşaq. Əgər sorğu suallarınız varsa, mənim dediklərim hamısı elmi əsas və onun elmi nəzəriyyəsi var. Əgər kimsə harada bu problemlərdən sorğu sual varsa, mənə müraciət edə bilər. Yox, şad oluram ki, sizin sualınıza cavab verim və nəsə problem olsa, onun həllini çalışayım. Ümid edirəm, həmişə sağ salamat qalasınız. Gələn verilişlərimizə inşallah, gələn görüşünə qədər sağ salamat qalın.